Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olub. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Siyasi Tədqiqatlar İnstitutunun direktoru Sergey Markov Moskva-Bakı müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyanın Praqa görüşünün yekunlarını şərh edib. Yeni Sabah az xəbər verir ki, Rusiyalı politologun fikrincə İlham Əliyev özünü sözün əsl mənasında suda balıq kimi hiss edirdi. Lakin Nikol Paşinyan çox gərgin və inamsız görünürdü. O, özünü narahat hiss edirdi. Praqa görüşündə bütün təmaslar Əliyevin gücünün, diplomatiyasının, aparıcı mövqeyinin və eyni zamanda dialoga hazır olmasının göstəricisinə çevrilib. Əliyev özünə mövqeyini arxayındır, məqsədinə çatacağını bilir, deyə Sergey Markov əlavə edib. Politologun fikrincə Praqada Əliyev-Ərdoğan tandemi də özünü çox parlaq və ahəngdar şəkildə göstərdi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.